Yolum ana yurdum Tovuzuma. Gözel bir el məclisinə, toy şənliyinə. Əziz dostlar, hərdən aqressiya ilə yazırsınız ki, Afət xanım, ayıb deyilmi? Bəs şəhidlərimizə görə niyə toyda oxuyursunuz? Sizə qurban. Toy eləyən mən deyiləm. Toy eləyən sizsiniz. Mən hamballığa gedirəm. Necə müəllim dərsə gedir, həkim əməliyyata. Bu da mənim peşəmdir. Mənim dolanışığımı, yeməyimi, içməyimi, giyməyimi təmin edən olsa, mən toya getmərəm. Bu mənim işimdir. Hətta bəlkə də bəzi müğənnilərin sevdiyi bir peşədir. Allah hamd olsun, pulumu verən olsa mən getmərəm toya da. Məcə ölmürəm toya getməkdən ötürü. Heç bu sənətdən ötürü də ölmürəm. Yəni 50-nin 50-yə. Hə, sevdiyim sənətdir biraz, amma bu mənim işimdir. İş kimi baxıram mən buna yəni. Evdə oturub ev xanım olmağı daha çox sevirəm. Bu qədər yəni. Dostlar, dünəndən telefonum susmuş. Həm də kommentlərdə ən çox yazırsınız. Afət xanım, sizin niyə fəxrarınız yoxdur, niyə verilmədi və s. Mənim əzizlərim, mənim adım xalqın artisti.